Salam kanalımızın değerli izleyicileri, bugün sizlere yeni yasamalda sözü çıkmış Leningrad tipli bir satılan, değerinden ucuz kıymetli satılan bir mənzilimle tanış edeceğim. Değerli izleyicileri, videomuzu sonradaki izlemeyi ve videolarımızı beğenmeyi unutmayın. Mənzilimiz, değerli izleyiciler, düz yerleşir yeni yasamal arasında, yeni yasamal parkının düz yanında Məhəmməd Xiyabani küçəsində. Parkın düz yanında 9 mertəbəli binanın 9-cu mertəbəsində yerleşir. Qanun 3 otaqlı Leningrad mənzilimizdir. Bu otaqın proyekti, mənzilin proyekti ilə sizi tanış edeyim. Burada mənzilimizin 2 yataq otağı yerleşir. Qarşıda qonaq otağı və sağda mənzilimizin mətbəxi və sanitar qovşağı yerleşir. Mənzilimiz, değerli izleyiciler, çok değerinden ucuz kıymet satılır. Burada bu bina həyəti restorasiya olunmuş, dövlət tərəfindən bərpa olunmuş, liftləri dəyişdirilmiş gözəl bir binadır. Mənzildə mərkəzi sistemi də var, kombi sistemi də var. Mənzilin bir panoraması ilə sizi tanış edeyim. Həm skvazno yer çəkən mənzildir, həm həyata baxır, həm də bu konservoy yola baxır, değerli izleyiciler. Gördüyünüz kimi Xocasən gölünə baxır. İdeal bir panoraması var mənzilin. Bu binada bu tip mənzillərin qiyməti, təmirli mənzillərin qiyməti, yəni 110, 115, 120 min manata satılır. Ev sahibi 95 min manata satır qiyməti, yəni 95 min qiymət deyir. Real alıcıya yenə indirim nəzərdə tutur. Buranı alıb bir 5 min xərcləsə, məsələn, cüzi nöqsanları var, pol dikdir. Bunu alıb üstündən qəşəng bir laminat vurursunuz, qapılarını bir dənə dəyişirsiniz. Bir 3-4 min pul xərcləyirsiniz, yəni ideal bir ev vəziyyətinə gətirə bilərsiniz. Yəni alıb qabağa düşə bilərsiniz. Çünki bu binada belə təmirli mənzillər 115-120 min manatdır. Yeni yasamalın ən yaxşı Leningrad binalarından biridir. Həyəti ilə də mənzilimizin, binamızın həyəti ilə tanış edəcəm. Bu bir yataq otağımızdır. 9 mərtəbəli binanın 9-cu mərtəbəsidir. Orta evdə yerləşir. Bura mənzilimizin yataq otağıdır. Evde uzun müddətdir yaşayış yoxdur, değerli izleyiciler. Diqqətinizə çatdırmaq istəyərdim. Buradan da balkona çıxış var. İndi balkonu tam təmir olunub balkonu. Balkonda tanış edəcəm sizi. Mənzilin sanitar qovşağı yerləşir. Burada isə mənzilimizin hamamıdır. Xətlər hamısı yenidir, değerli izleyiciler. Qaz, işıq, su daimidir. Bura mənzilimizin mətbəxidir. Gördüğünüz gibi kombi sistemi orada yığılıb, həm də binanın özünün mərkəzi sistemi var. Burada belə büyük bir balkonumuz var mənzilin. Təmirlidir. Çöl pəncərlər hamısı plastikdir, dəyişdirilib, değerli izleyiciler. Sadəcə bir dənə alıb yerə laminat vura bilərsiniz. İncülvari kosmetik əl gəzdirsəz, yəni 10-15 min xeyir qabağa düşə bilərsiniz. Bak, göstərim sizə, binamız restorasiya olunmuş bir binadır. Binanın bir dənə həyətinə baxın, değerli izleyiciler. Həyətində futbol meydançası, sakinlər üçün əyləncə yeri, dincəlmək üçün yeri var. İdeal bir mənzildir. Yeni yasamalda Qismət Şadlıq evinin düz yanında, Yeni Yasamal parkının düz yanında yerləşir. Yəni Yeni Yasamalda bir dənə park var. Ərazi cəhətdən çox gözəl bir yerdir. Binanın yanından şəhərin istənilən yerinə avtobuslar da gedir. Qiyməti 95 min manatdır. Real alıcıya yeni ev sahibi qiymətdə indirim nəzərdə tutur. Xahiş olunur, kiçik ciddi olan şəxslər əlaqə saxlasın. Yəni bu qiymətə belə bir mənzil tapmaq çox qeyri-müşkül məsələdir. Alan kəs həqiqətən udar. Ətraflı suallarla bağlı aşağıda göstərilən nömrə ilə əlaqə saxlayarsınız. Növbəti videolarda görüşənə dək videolarımızı bəyənməyi unutmayın. Fikirlərinizi rəy bölməsində də qeyd edə bilərsiniz. Biz izlədiyiniz üçün təşəkkür edirəm, dəyərli izləyicilər. Növbəti videolarda görüşənə dək, uzun müddətdir sizə köhnə tikili mənzillərdən tanış etmirdik. Yəni belə bir gözəl evimiz var, yəni çıxıb, dedim, qoş çəkim müştərilərimiz üçün təşrif edək. Diqqətinizə görə minnətdarım.